kanala abunə olmağı və bildirişləri açmağı unutma. Mərkəzə diqqət, buna baxın. Bunu bilirəm, amma. Amma bilsən nə qaraq, gedək bunu tikək düz şeyin, dəncin ortasında tikək. Əmələ bilirəm, bu quşu deyirsən, elə bildim bu qanadı deyirsən. Amma nə qanad? Elə bildim qanaddakını deyirsən. Qanadın üstünə qoymaq olur. Yox, bilsən nə qaraq, gedək o bir sevdəsik. Əclaf, mən bunu sənə göstərməmişdim, deyir babası görmədi. Mən bunu sənə göstərmişəm ilk dəfə. Ciddi sən, yox. Animasiyası işləməmişdi, animasiyası işləməmişdi onda. Gəl, dünən sənə döyəcəm. Gəl, döy. Amıq, bunu mən sənə göstərdim, gəl. Uşaqlar, kimdəsə şey üçün nəsə var, adını da özürün. Canımı görsün, apadı. Məndə o qədər zibir var, Samuray savaşları bilə. Məndə o qədər 5 var, bilmirəm nə qarım. Nə var? 5, aşağı. 5-3 var da, 5-3. Sat. Bir dəqiqə, bir sual verim. Coop rejimdə Timi ixlas eləmək olur. Haa, hamımızın ortaq oğludur Timi. Cavan gey ailəsi iş bilə. Cavan gey ailəsi. Mən bura kirbəsiyəm. Çöp qoyun bura. Oyunun single rejimi neçə şeydir? Adı nədir onun? Neçə saatdır? Çöp qoyun bura. Neçə saatdə qutarsan? Yəni uzun oyundur belə oyunlar, yoxsa yox? Yəni da... Baxır sən keçməyinə düz deyir. Mən timinin kirvəsiyəm, sizi deyəm mələ qeyd patbolus. Qoyun, mən əmsiyəm. Onda mən də tasiyəm, yaxşı. Mən sürün, bəylər sürün. Deyəm. Getdik, döyməyə getdik. Katanan yoxlamalıyam, brad. Abilə, bu niyə belə yavaşdır? Peska hazırdır. Abi, bunlar tamiz yüddü, özə bozdular, yeee. Katana niyə belə yavaşdır? Oy, bilə, niyə vurursun? Bağışdın. Bu, mən... Bu deyəsən, vojdur. Çəkilin, döyüşə bilməyən nə çəkilsin? Nasıl söz soxdun sən indi? Mazafaka! Yox, burası da gördüm ki, sənə video baxımda. Sən niyə kolluqda hər şey yiyirsən? Mənə də döyürlər bu. Gəlin, gəmiyə minin. Gəlin, gəmiyə minək. Gəl, anavaq sılda, işitirsən, gəl, anavaq sılda. Gəlim, cəmiyə minətdə, nə olar? Bir-birindən dalaşırlar bunlar. Aborjinlərlə mutantlar dalaşır. What the fuck? Burası işdə orasında da hansı aborjində hansı mutant? Gəl, bura etim. Sevdim, bura gəl. Gəl, bura. Acamayın. Mənim nərdin çəkirəm, deyirəm, acam. Qapıdan çəkir, bidəm, qapıdan çəkir. O xatan kimdə var? Məndə, beləyəcəm olan olması, gözləsinlər. Bülə, nə qədəmdilər, bir var yox gəldi yenə. Yedim, tabletkə küm eləm. Sio. Axır küm elə bilərəm sizə bilər. Gördünüz bilət, hamınız belə eləyəcək axıra. Gözlə, mən bir dən başı partçı eləyim. Bunları, bilək. Qorxun bilə və yaxın durmayın buralara. Düzəltdim bunu, başı. Vampir siz nəsiz, Məni vurursan, maq gəlib gedib. Sən vurdun, bağışda. Bax, niyə həyatda üstümə qadınlar tullanmır, oyunda tullanır? Can, brad. Can. Bax, yavaş-yavaş dəf eləyirik bunları. Qorxdun, gəl, brad. Yox, gəlməm.
Sən Mark gözlə məni vurma xahiş. Götü yandı. Amma şeyimizi dağıtdı it balası. Heç olmaz. Şey bu. Ha, peçkamızı. Come on here bitch. Mən ora bayaqdan meyit qoyuram. Gözlə də peçka burada tikək gözlə. Az gəlmə. Gəl az bura. Gəlmə. Gəl bura. Oxmu qaç. Yox. Az yox. Birinci dəfə də qadın gəlirsə o da deyirsən. Hansı qıza yox deyəcəyini. Hansı qıza yox deyəcəyini bu fikirləşmirdim. Gəl burada ox var üstündə qızın. Ox var. Götürmə, damıq, götürmə. Götürən nəzər. Mənim oxlarımı niyə götürürsən? Mənim tələləri qoşuram, siz də pes qanıcaq. This is what happened with you when you come to kill us, motherfucker. Mən şeyləri düzəldirəm, tələləri. Siz də şey edin. Yandır, aha. Siz də pes qanıcaq. Meyitləri gətirə yandırar. Nə qədər meyit var, Bir dəqiqə, onları yandırmaqla nə olur? Sümük götürürük, sümükdən də zirək düzəldirik özümüzə. Yetim, bunlar niyə bu qədər çox oldu ki, mən onu tutmadım. Biz neçə dənə sün öldürdü ya, bir var yox adam öldürmüşü ya. Daha yox, peçk. Peçk qaldı ki, peçk qaldı. Meyit qalmadı da. Hə, hər yeri qırıb dağıdıblar, gözdə qoy, biraz təmir işlər aparaq. Mən zəhdim. Stullarımızı qırıb dağıdıblar. Stullar aslında mən qırırdım, amma Tələlərdə qalmayıblar. Aa, çubuğum yoxdur, gəlin bu iki tələnsizdir. Uy da, sümüklərin sayına bax, ya, burada. Yedim, mənim də çubuğum yoxdur. Deyirəm, çubuğum yoxdur, gəlin, hə. Uy, bulə, var yoxdur, ya, burada. Bilsən ki, hələ 3-4 konuda biz şey düzələ bilərdik, burada. Qorxuluqlardan. Doldu sümüklə. Gəldi biri də. Mazafaka. Öndə Spakoni gəlir, nə var? Spakoni gəlir, o da pay verək bilət ona da. Novruz payı bilə, tongal payından verək ona da. Tək görürsən məri. Döyündə onu. Mən bu oyunu tutmasın mənəm. Gəl bura amıq. Qarşı yetdi bilə. Düşürsən də alınca. Heç nə, yatırıq yoxsa yox? Gözdə, zirək düzəldir. Mən yatmaq tərəfləriyəm. Və deyək, burada da böyük göl var. Və yenə deyirəm, mən deyək... Mən deyirəm, gəlin bu gölü kəşf edəyin. Hansı göl? Mənim olduğum gölü. Çox böyüdü. Krokodil də vırmışdıq, burada oranı deyirəm. İlk dəfə krokodil gördüyümüz yer. Haa. Amma arxaya doğru gidəyin daha buradan. Mən deyirəm ki, əsas bazamızı burada quraq. Bura xeyli əyləncəli yerdir. Qurmuşuq, burada nə istəsən başqa? Ay, bilə yenə gəldi. Qalalar tikək ətrafında, qoruyucu şeylər ol tikək. Ədə, gəl gedək kəşf eləyək. Septim, gəldi. Burada qabanlar var. Ora aradı. Burada, siz tərəfə... Gəlin burada kəndi kəşf eləyəyin. Bu arada borcunu görürəm, nə gözəl. Maq, davay sən mən qorun da, mən ağaca tikək eləyirəm. Nə qoru, canım yoxdur. Zero'dur canım. Millet aborjinler davaya gir burada. Aha, mənə gördülər, nə gözəl. Bütün mənə təsən qoruyum bre. Gözü yom ağaç kisəcək başına. Qoy küsün sən canın, nə olar. Ölə falan. Ayda düşmədi, nəysə. Yetim, 3 tənəsindir mənə təhlif, mənim canım yoxdur. Hə, mən də yanındayam, narahat olma. Mən də biri ilə məşğulam, bırak, sorry. Oy, bülə! Nə həng gəldi? Fuck you, mən qaçdım. Oh! Sadə edin, bura xeyli əyləncəli yerdir. Hangi həng, görmürəm. Gəl bura. Makranı səhə qorxudan. 2 dənə nə həng gəldi? Qaqa, mənim canım yoxdur, mən ölmüşəm, heç nəyəm. Noa, bura gəl dənə. Gözdə maqı təhlillər, s***. Mən də sənin yanındayam, maqı təhlillər nədir, maqın yanındayam məndə. Mən də bilə maq evdədir, burda... Bilə, qaydın evə, sən öl qaydın evə bilə, bura yaxşı yerdir.
o nə də olaq? Buna ana bax, uzaqda 2 dənə nəhəng gəlir. Biri ayaqlı, biri də qollu. Qoy bura gəlsinlər. 1, 2, 3, 4, 5, 6, 7, bilə nə qədəmdilər bunlar? Yaxşı, molt vaxtında söyləmişəm. Aysa, belə yaxın dur, gəl. Gəl, yaxın dur, gəl. Amma Molotov'a hara atsan havaya? Havaya atsan. Qorxuluyam. Qorxuluyam nədir? Qorxulusan, hə. Deyəm, Molotov qutardı. Qutardım, oldu. Aa, şeyin altında bir dənə aborgen qalıb. Onu gəlin, bir də biz daşlayın da sən. Qoy eləsin, hələ. Başından bir dənə ox atan attım, öldü. Ox attım daha doğrusu. Ay, sən ona bab at, dəm ona bab, belə burdan başınca vururam. Sonra oxumu qaytarır özümə. Öldü. Var bilə. Bəli, yox, belə getməz. Burada nəsə, mən sizə deyirəm, bunlar bizim bazanı belə hat eləyirsə, deməli bizim bu baza kifayət qədər müdafiə olunmuş deyil. Bura mən təklif eləm ki, bir dənə platform tikək. Platformun üstündə katapulta tikək. Katapulta ən pox şeydir. Pox deyil, buzlər avtomatik yandırır deyəndə. Nişan almağa da yeri olur onun. Ona bax, sən can, uzaqdan 2 dənə nəhəng gəlir, öz evimizə tərəf gəlir. Hanı gəlsinlər də bəs. Gəl dur mənim yanımda. Bax, şey, Noah. Nəhəngləri gördün sən? Yox. Mən gördüm. Bu Noah şey Max gördü. Dağın başındadılar. Görə bilərsən indi. Mən bu suyun içinə tələyirəm. Bu suyun içinə düşdükcə ölür. Sop, öldü. Ala bax, canım olmayım mən səni öldürürəm, motherfucker. O, tana bax, uzaqda gəzirlər, gədələr. Gidək oxlayaq da onları. Amma oxlamaq canım... deyəndə eşsən. Amma yaxşı eşsən. Mən təklif eləyəm ki, bir dənə katapulta tikək. Bunlar burada pastayan olacaq. Uşaqlar, mən bir dənə şey istəyəcəm sizə. Mənim canım noldur, mənə bir dənə dərman. Bura hərbi bazadır, brad. Ay, bilə. Ha. Mən diskırdıram onları. Gözdə da. Amma qarxada bir dənəsi də var. Bəlkə tələlərə salaq. Mən oxladım, bizə biri ölür. Hə, elə ox ölür ki. Septim, ümid edirəm ki, bu videonu çəkir. Ay, belə, ala. Bir dənə bombamı əldənə bıraxdı. Ay, belə, o qədər oxlamışdım onu, bir kon qalmışdı oxu. Bunlar deyirəm ki, parçalamadı, heç vaxt. Bombalama, parçalamadı. O birisi qaçdı, sən öl qorxusundan, ona bax. Deyir, belə, mən nə qarayacaq. Brad, yox, ya, hət bax, oxlarım getdi o qədər, həm də ki, bunu parçalamadı. Hə, ox istəyirsən, mən sağ ox verərəm. Gəl, bir dənə bomba attım buna. Kümə eləsin, babaş! Amma bəbişlər də gəlirmiş, ya, burada. Bəbişlər də gətirirmiş özündən. Gəl, bunu oxla, gəl. Ay, qabanlar da hücum eləyir, cındırlara bax. Ay, nə həng... Laf yeçəsidir. Qaban... Qoymayın da amıq, qoymayın. Görsüz qaçma tutma oynayıram xiyarla. Bu mənliyə də ha, baxş eləməyin. Yaxşı, mən də oxlayıram, yaxşı. Dedim, siz nə edirsiniz? Mən prosto bir... Oxluyuruq, sən heç nə, ətrafa fikir ver. Öldü, öldü. Mən üçün cansızam. Balacaları öldür sən, cansızları öldür. Onların bir güləli canı var onsuz da. Öldü, gəlin yararlanın, gəlin yararlanın. Mən bu xiyarın 3 dənə 3 dənə oldu ki, bu zirəkdə məndə. Balaca bəbşə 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 ay yalla bəbşə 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 demə ay yalla buna bax buna bax buna bax əziyyət çəkir insan olmağa çalışır. Yenə? Aborjinlər təklif məndə, aborjinlər təklif məndə. Məndə burada heyvanlar təklif üstümə cumur. Ay gözlük taban, bura gəl, motherfucker. Sən xaramsan, xəbərin var, sən xaramsan. Ha bilə nə pis doğradı nə adam, şey adam nədir onun? Adamı. Donuz adam deyir. Aaa, aborgenlər bura təcavüz ediblər. Gəldim. Qədər cansız, nə tərsi savaşmağa çalışıram. Mas, uzaqdır buradan.
Aburj yenidə bura. Motherfucker. Tələni yenidən qurdum heç bir şey. Çoxlu tələ qurmaq lazımdır heç bir şey. Sasay. Aburjinlərlə şeylər birbəndə öldü. Ölmüşəm, qəq öldüm, öldüm, canım yoxdur, öldüm. Sən aloyun var, bir də sarı çiçək sumkanda. Uşaqlar, ölmüşəm. Biraz gözləm də, biz də ölməyək də. Tək ki, eyni vurma sən birinci. Sizin birdə xəbəriniz olmaz dedim. Dedim birdən, nə mi? Gəlirik, gəlirik. Mən burdan Magın leşin yanındayım. Qormurlar ha, sən orada yanda dayanıblar. Yox, Magı təcavüz eləyəcək. Yox, birini təliyə saldım. Öldüm. Sən vur, mən Magı qaldırırım. Abilə, Magı öldü. What the fuck, fuck you? Heç bir şey, sənin sumkan burdadır. Sumkanı götürəsən, sənin sumkanı gözləyir burada, gəl. Bir qədər, haradasın, onu bilmirəm. Təyərədəsən də, qaça-qaça gəldi qırmızıya var. Gə bura. Nə tər riski gəldi ha bu, sən öl. Ay, gəlmə mənim damıza. Gözdə bir dənə bomba atım ona. Gözdə bir yerdə durmaq. Qarət belə. Ay, belə. 2 dənə bombanı vozduq attım, heç nə. Bax, yaxşı. Döyəcəm indi gözdə, döyəcəm. Ay, belə, 30 ota. Tələni gətir, tələyə gətir. Mark, yaxın durma. Fox yer götürüb saxlayacağam. Ay bilə, yağışın düz yeriydi da bunu yandıram. Ay bilə, bütün zirehlərimi qırdı. Ölmədi bu ola? Yox. Gətin həpi böz deyipələsinə. Lüboy tələyə gətirin onu. Adam dağılır, hep mənim dağılıcı gəlirsən, motherfucker. Tələyə düşmüşəm. Alqışlar olsun ma. Talbayob. Alqışlar olsun ma. Alqışlar bələ, alqışdı nə? Öldü, öldü. Bunun indi şey üstündə daha güclü olmalıdır bəlkə də. Oxlarımı götürmə. Amma oxlarını götürmədim burada da. Neçə dənə oxum var özümün? 49 dənə. Hə. Komplektdir də, düz deyil. Bu nə tərs seçim bunların içində, amma bilmirəm axı. Ha, bu tap. Ha, bunun içində şey olmuşdu. Nə gülüsən, hə? Gəl bura, gözə gözə. Ona bir dənə yubqasına bax bunun. Ay ya, Allah, ay ya. Elə baxmayın, elə baxmayın. Motherfucker öl. Sən mağı bilət dəyirsən. Burada iki dənə şey var, gəlin bula meyddən yiyin. Aptana burada bir dənə də meyd var, özə təzə svejidir. Hə, motherfucker. Bir də adam gəlsən, hə? Bir də adam gəlsən. Tikələ bunu. Tep-tep, tep-tep, şeylə. Qolqız şeylərindən düzək. Bir də gəldi. Çoxlu qolqız var. Mən bunun bədənini aparıram şeyə, bizim bazaya. Apar bazaya bədənini bunun da. Gəlin bu petkanı yan, qoşun. Gözlə. Mən burada birinlə dalaşıram. Hadi bra, qırdım elə bunu biraz. Yandırdım. Hə, bunu doğrayım elə, bu təzə öldürdüyümüzü, Septem. Hə, doğra, xırda, xırda, doğra, kebablıq. Kebablıq. Kebablıq doğra onu. Qazanı qoyub bilək, xaş pişiririk. Bir qədər, deyəsən, bunun qollarının zadı özünə. Gözlə, məndə qazan var, evdə xaş pişirəm, gözləyin, hanı qazan? Qoy qazan, xaş pişirəm. Hə, ta, xaş pişirəm, gəlin. İçinə aloy da atıram. Haradasın, Septem? Amma aloy, evin içində. Evin içində sən? Haa, xaş pişirəm, gəl. Bu gör mənə, tək pişirirsən. Gəl, bax, qazanın içində də baş, xaş. Qazanın içində də baş, xaş. Ətaq, ona bax, başı tülübsən elə bil. Abala, mənə böyükəm var, qoyun biraz, yəyin. Düz götürlə yandırdım bunu. Sən də gəl bura, gəl bura, gəl bura, qaşlarını düzəldim, gəl bura. Elə şey deyiləm olur. O səndə yox da, lak, amma yox var. Yaşma olmur hələ. Yox. Zata bölgen kebab şirmi olur. Allah, bir siz nə var, mən də zoom atacam, haa, da bir şey, hə, onu. Hə, zoom, tam bunları yandıram burada şeydən.
Bunlar nə bərəkətdirlər? Bunlar niyə belə? Qutardı. Qanır sənə yazıq. Qutarır ha. Hayda, yenə dağıtdılar peçkamızı. Peçkan düzəltməyə nə var ki burada? Tək tək arzularını dağıtmasınlar. Tək ürəklər qalsın. Ay sal, əsas ürəkdir bu. Tək arzuların dağılmasın. Qoydum bilə çəkməyə yaxşı. Bunun şeyini qoymaq olar, çəkiləşən bir başlanğıc, bir də sonu. Yəni də buna bu boyda sistem qurmuşuq. Gölün ortasında ev tikirik. Deyəlim. Bir sondakı açım saniyə. Yəni də yəni də bir əvvəldə qoyuruq. Baz, suyun üstündə baza tikirik, özdə xəritənin ortasında gözə qoy göstərim, yaxşı bilmirəm. Heç nə deməram, amma burasını mütləq saxla yəni. Yəni bax bura harad var şey. Bu xəritəyə xəritədən bilmək olmaz. Demək olar ki, adanın tam ortasında, qəşəkcəniz bir dənə gölün ortasında, aborigenlərdən uzaq bir dənə qəşək bir... Belə, qəşək sözünü neçə dəfən dedim? Amma demək olar da, yəni. Demək olar ki. Demək olar ki, hazırdır. Böyük bir dənə ev tikirik. Nə qədər lazımdır? 60 dənə. Yarılamışıq. Belə, çox əyləncəli gəlirləri. Ayda. Nə babat gəlir? Kayf deyə sən öl. Antistres. Hə. Gəl, görsən özünü eşşək boyda ağac gəlir belə. Gəl amma səlik. A, 5 dənə qalıb. Hə, də yəni adam çox olanda bu da Minecraft kimi. Dark. Ev də tikildi, təbrik edirəm belə, xeyri uğurlu olsun. Eşq olsun, bizim əlimizdə qaldı axı. Və save eləməyə yer qəşək. At bura. At bura. Bir dənə lampıçıqa. 4 dənə çox deyək, 3-ü bəsdir. 3-ü bəsdir deyəsən, yaxşı, azaltdıq. Amma zato belə pis düzətməmiş ya buraları. Olmaz. Əlavə platforma lazım deyil, elə biri bəsdir. Mən nəsə maraqlı bir şey tikmək istəyirəm. Arxan bilir. Ətağa, bu boyda əziyyətdən gəldi. Əzvaf. Başa düşdüm. Kəbrəm. Ya, özlərinin yetimçilər də gəlmiş. Mən bilsəm nəyə... Döyüşürlər, ey bunlar, döyüşürlər deyəsən. Döyüşün öl. Yox, yox, yox. Qulaq as, mən bilsəm nəyə görə pilləkən qoymaq istəyirdim, sən qoymadın. Pilləkən qoysaydıq, sərsi gün bu platform dağılsa, şey eləyə bilərdik, pilləkənlə qalxa bilərdik. Yandırdım, uğraşdı bunu, cındır yandırdım. Sən elə yandır, döyüş onlarla. Mənim problemim bir dənə yeşəkləndir. Qaçma. Ay. Aa, sən tərəfdən qaçır biri. Ha, gördüm. Ha, İkisi, üçü, dördü. Allah, yaşıl paltarın təsiri var. Yaşıl paltarı görməyiblər məni. Gördülər deyəsən. Pis-pis baxırlar. Ay bilə. Qaç, qaç, qaç. 1, 2, 3, 4. Gəldilər. Əzzaflara bax, mən unudub sənin üstə gəldim. Amma ağac qırıram da bayaqdan ona görə orada. Nəyim əksik idi ola. Bayaqdan ağac qırıram ona görə. Zıqqım olsun onlara. O qədər döyüşlər eləmişdi onların liyidə. Amma bayaqdan... Deyə görüm, ağacı sən tərəfə gətirim, oradan düşürəsən, yoxsa evə apar. Mən tərəfə deyəndə mən bu dəqiqə evdəyəm, çünki mənə hat eliflər, qoymurlar çölə çıxım. Onda mən onun üstünə gedin. Və çitliyim pilləkənin xeyri var, dəyişət özdə. Allah qarxlandıymı, görmürlər mənə. Buradan da oraya
ona görə evə gəlirəm. Pilləkənin dəhşət xeyri var burada. Yaxşı deyə. Ol, day sən deyən ol. Pilləkəni çox yerdən tikmək lazımdır. Bir tərəfdə. Gedək, bizə çıspağa lazımdır, 2 dənə. Bir də şey. Əslində yaman yağış. Sən bax burdakı çıspaqları niyə qırdım bilmirəm. Susamışam ola. Əslində belə baxsaq kirli su mənbəyi də var yanında. Çıspağa da taxdım. Bir vuruş öldürdün. Qaldı. Qaldı amma. Qaldı. Qaldı. Özlə gəl, sakitləş, sakitləş. Ay Allah. Hadi sakitləş. Ay Allah. Ata əsablarını oynuyorsan. Nə oldu? Gözlə qoy gülüm qutarım. Sıç qutarım oldu. Gözdə. Yaxşı ki video düşdü bu. Amık. Amık. Qayadan tullandım. Aşağıda gördüm çıspağa var. Qayadan tullandım. Dedim belə ninja kimi havada vururam. Nə tər baltanı qaldırıb. Uçdum çıspağın belinə. Çıspağa bir yerə qoydum. Çıspağa cırıq. Partladı yoxsa? Partladı sən nə? Partladı! Ay Allah! Öldüm ə? Neydi ə? Amma ən pisi də odu ki, bayaqdan çıspağı axtarıram ki, zirəyini götürüm. Amma nə tər tu... Ə, sən öl cırıq cırıq oldu. Partladı! Ətrafa da ət töküldü. Çıpağın səsi də çıxmadı. Bu elə bir bomba attın. Sən öl. O vaxt, qoy görmə, o vaxt aborigenə bomba attın, partladı, cırıq cırıq oldu. Prosto bu bombasız oldu. Ay belə, nə əyləncəliymişə. Katapult, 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 katapult. Elə qoyur ki, fırlatmaq olsun qapıya da o. Bu istiqamətdə tək. Uzaqdan da gəlirlər, yamıqlar. Hə, onlar pox yiyir. 3-3 dənə şey lazımdır, bilə. Ay bilə, indi maraqlı bilsəm nədir? Aborigeni havadan elə tullanıb qoysam, cırıq-cırıq olar yoxsa? Yox, yox. Ha, uzaqda bir də gəzir. Amıq, çoxdurlar. Ay bilə, memnun kimi olanlardan irgənirəm, çox uzaqdan tullanıb. Amıq, biri mən şeydə çöp... Ay bilə, ay bilə, qayıt evə, qayıt evə, qayıt evə, x**i qədər gəlirlər. Nə güzəl, nə qəşək. Oxla vuraq da. Arxamca qaçır oğraşdı, səsini eşdirəm. Yanılmadı. O, bunu belə eləyirlər, deyim hə. Ay bilə, biri üstümdən tullandı, elə bildi tongalam. Paneli düzəlt, paneli düzəlt, paneli biraz şeylədim, zədələdim. Sən pək zədələdim, mən düzəldim. Sən deyib, nev olan bir silahlar var ki, onları şey edəmiyor, təmir edəm, sökmək olur bir silah. Olmurmuş hə, heç nə. Deyirəm axı. Sən demə, mən bilmirdim, əvvəllər əlvə silah, başqa silah atmışam. Ondan dövüşürmüşsən. Ətağı, burada şeydən yiyeyim, stamina mix-dən. Gördün, ağardım onları. Mən yaxırsan, cübə söz. Bağışla. Maçetanı al, əlvə cümüşlərini. Ay bilə, canım çox azdır. Gəl, bura yiyeyim. Davay, indi sən növbəm, döyüşmək, məndə tikmək. Zəhərlədim o.
Ah, biri özünü suya attı xiyar. Sən öl, o it kimi tullananlar. Ah, gözdə. Amıq P5-qaya çıxmışdı. Davam. Yanca bir dənə. Ha, bir də burada suyun içində çimir bax. Ağzında alma var nədir, yoxsa ağzı qırmızıdır, gözdə. Ah, qırdın, gözdə. O da özü çimib öləcək. Amıq, sağ deyirəm, burada biri özünü suya attı qaça. Razgon yığdı attı suya. Və heç kim görmədi bir də onu. Əsas odur ki, amıq suyun altında yaşayıb evimizi altdan qırmasın. Ata, biri gəlib sənin yanına tennis raketkasından, ki sənlə oynatsın tennis raketkasından. Amıq qoyma da, sən oyna. Mən də doğramağa başladım xanımı burada, yavaş-yavaş. Baa, uhuhu, üstümə tullandı ikisi də. Atanam, bir sənin nəyə bir dənə pisdir? Enerjini qutarlısa tutursan. Aslında bir şey deyim sənə, bunlar yıxıldısa yox. Nə, nəyin atsa? Yıxıldısa yox yani. Ya, bir sənə izə, enerjini qutardısa, sənə blok elə bilir ki, enerji... Ona görə pisdir, amma enerjini sənə... O bilə, canıma apardı. Yoxsa bu? Mənim maraqlıdır, leşləri kəndirdən aparmaq olur, salmaq olur. Yox, yox. Elə onu öldürdüm. Qala bir yenə kimsə. Gözdə, birini öldürdüm, ikisini öldürmüşəm əslində. Bir dən gedə daha. Yox ə. Amma qucağımda gətirə biləm özümdən. O daha gecək. Taxtları yerləşdirib bunu da özümdən gətirəcəm. Gətirdim burada. Aya, yox. Nə yox o? Uyda! Bir dənə buna bax, babaş. Oldu. Katapultun istiqamətinə bax, buna bax, ışığımız var ya orada sahildə. Ha, buna bax indi. Düz oraya kim attı? Elə ona qədər ata bilirsin. Yox, yox, düz şeyə qədər. Bir dənə bax istiqamətə. Qabağa bax. Püf. Püf nə, damıq dağın yarısına kim attı? Hə, yox, azarlı deyirəm. Amma bir şey deyim sənə, bu çox döndərmək olmur bundan. Bax, budur, yəni istiqamətə. Bizə bir dənə katapult lazımdır. Ay, o, yaxşı yer atmışıq. Bax, bura, bax. Bir dənə də bura katapulta lazımdır. Bunun zapaz doyudu, bura. Ha? Krokodillər də yoxdur ya daha. Hə, ya, elə bil biz məskun salandan sonra qorxub qaçdılar. Yən damıq, qorxub qaçacaqlar. Uçan nədir? Sayskalar! Sayskalar nədir? Aa, şey, qurd! Mən nə deyirəm? Mən döyməyəcəm, qoy sənin üstə gəlsin. Hanı? Nəfis, tikisindim, ola. Özə qaranlığa yaxın gəldi ya, it balası. Bir de burada, gəl yanma. Birləşməyə qoymaq olmaz deyə bunlar, ay bilə, mən yolda... Lan. Mən şey, zirək geyindim, bilə, döyüş şeyinə hazıram. Gözlə bu, bir dənə özünü çırpsın bu arasa. Evdən uzaqlaşdır, evimizi dağıdacaq yoxsa. Mən sənə yaxın gəlirəm, bilmirəm. Sən haradasan? Haradasan? Aa, ağac da qıra bilir, gözlə müftə ağacı qırıb. Qulon yapart da ki durduq yerə, özünü ağaca çırpdadı. Haradasan sən? Hə, gəl, bunun dənələriylə döyüşürəm. Dənələriylə də... Uyla, birləşdi yenə, birləşdi yenə. Çıqaq. Mənə qoydu, ay, mənə qoydu. Demək öldün. Kömək lazımdır. Gəldim. Qaça bilmirəm, öldürəm. Partlanır, nəpsə eləyir, nəpsə səs çıxardır. Qaç, qaç. Sən ölməyə də qoydu. Burası da ölmədim. Qullə, səskalara bax! Ona görə halal ət yemək lazımdır, ona görə alanda halal ət yoxlamaq lazımdır. Mən bir dənə onu yandıratam, dövməyəm. Yandır, tez elə, mən bundan döyüşürəm, staminam çatmır.
Amma bir şey deyim, elə də güclü qoymur. Qaç. Hə, gözdə elə də güclü qoymur. Ah, teyb yox, mən yanaram. Yanır da biri. Biri yox, bilə, şeyim var, hair spray. Ayda, yox, uy bilə, hə, on... O buna qarşıdır, bilə, o bunun üçündür. Başqa şeyin səbəbi yoxdur. Amma şey var da, yanan molotov var. Molotov atdı, amma nə ilə yandırmaq istəyirdin ki onu? Oxla yandırsan, dalba yox. Hə. Əssəy sən sən. Gözdə, öldürdü. Ay bilə. Bu çoxaldı, hardan çıxdı bu? İkincisi gəldi bunun. Cücələr gəldi, tez gəldi, qaç. Amma cücələr nə deyirəm, mən burada ətlə döyüşürəm. Amma bayaqdan kiçcə dənə zirehmi qırıb, hələ ki. Mənimdə bir dənə, üstümə oturdu bir dənəsi. Mən heç bənə öşələyə istifadə eləməmişəm ki buna. Elə nə oldu, bayaqdan qırıram, qutarmır bilə. Elə pis də səs çıxardır, sən öl. Və bir dənəs qaldı buna. Uf deyə, ağızlar qırdı ya orada, gördün? De sən öl, sən öl, yığ apar. Üftə ağaz gördürdü bunu. Amma konuda deyərdin öldürməzdim də, bilmədim elə asan ölür. Sümük çıxır bunun. Aya, bunun sümük çıxır. Ala, nə sümük? Nə, haradan sonra sümük tapdım, xeyra. Ay, gözlə, mən haradayım, görmürəm eşinə. Ev ardadır. Fuck. Ev ardadır. Bilmirəm, yandır. O bir sevdir, mən öl şəyə şeylər tərəfdə, gəl bura. Sarı, sarı, hə. Mən bir də gördüm bulə. Ki, mən bir də gördüm ki, şap batan yerdəyəm. Heç nə oldu bilmədim. Sonra durdum, gördüm üst təpəmə ağac düşdü. O da sonradan bildim ki, ağac deyil, ağacdan deyil. Qəşək. Sasiska, onun adı mən nə qoyum indi, yaxşı. Mən sənə dedim, qurtçuq qoyursan, sasiska. Mən bir nə dedim, nə dedim. Sasiska dedin, amma dedin, sasiskalar. Sasiskalar qoy. Ölümcül sasiskalar. Ölümcül sasiskalar bilə. Elə bölümün adını onu qoyacam, bilə, ölümcül sasiskalar. Şey, gölün ortasında ev və ölümcül sasiskalar. Çox belə çəkici ad da. Amma bilsəydim axı saxlayardıq heç onu. Dağıdardı buraları. Şeyi, amma yox, evə yaxınlaşırdı. Amma düz deyirsən, amma. Staminamız da zəif idi, pis vaxtında gəlmişdi. Amma stamina zəif idi deyəndə məndə şey vardı, enerji mix var idi. Onu içdim, başladım doğramağa. Hə, mən də çəblərdim, pasında axşamda var idi, axşam müsifatları. Özə, öldürdükcə də pırt-pırt-pırt səslər çıxardır, amma o qutuların içində pomponlar verirlər, onun kimi səslər çıxardır, antistresli. Hə, popcorn partlayanda səs çıxardır. Hə, bax o səs. Ağazlar olmazdı ki, mən maral vurub. Oy, bülət! Nəhəng gəldi, qaça-qaça biri. Potaş. Görürəm. Nəhənglər də ağac qırabilir, abi. Şəhəm. Yox, amma onu mən saldım. Hə. Onu deysən, ağaçları qırdıraq onlara. Əslində yoxlamaq olar, gəl yoxlayaq, niyə də yox? Get, amma evə tərəf gəlirlər xırdalar. Xırdalarla istəmirəm. Mən cidden deyirəm, onun ağac qırdığını sən necə bildim? Dedim, mənim üstümə yıxılmaması üçün gedim atın yanında, dayanım. Qoy yıxıla bilməsin, ağac qur. Bir də gördüm yanında ağac zard. Çox epikdir. Sürüşməyin, çox babat görünür. Təbii ki, bura. Rockback bildiyim, var mı siyot bildiyim? Ah, gəlirlər, gəlirlər. Stroy material gəldi, babaş. Daş atın. Oy, sənin yobun. Kərdən gəl, hə. Sən onu gördün bir dənə, hə? Yox. Sən haradasan, vabşə? Daş atıram. Amma keçdi o tərəfə attın, səhv attın. Amma burada biri mənim üstümdən tullandı, suya girdi, öldü. düz atan vaxtı tərpənilər, özlə. Buna bax. Ay bilə, daşın mənə dəydi, dalba yox. Zirehimi qırdım birini. Burada deyə bilər ki, çoxdan atmışam, o tərəfə atmışdım. Yox, daşın sıradı mənə dəydi, rekaşet oldu. Sən öl, dəydin, qaraldı özdə, qızardı, göyərdi. Öldü.
Yox, yıxıldı. Yenir alır, gah ölür, gah yıxılır. Amma Xinansın gəldiyi yerdə yıxıldı. Nə tər vurdunsa bütün bədəni göyərdi. Qaçır, amıq. Qərara gəl də, qaçmaq istəsən, yoxsa qalırsan. Bana da belə qaçır, hə. Bilmək olmur, amıq.